Rusiya və Qazaxıstanın xarici işlər nazirləri Xəzər dənizinin statusu məsələsi ilə bağlı Moskvada müzakirələr keçiriblər. Sergey Lavrov və Kanat Saudbayev deyiblər ki, problemlər qalsa da onların mövqələri bir-birinə yaxındır. Biz Xəzər dənizinin statusu ilə bağlı detallı planı müzakirə etmişik. Hələ də çətinliklər qalır, lakin beş tərəfli danışıqlarda bir sıra məsələlərdə inkişaf var. Xəzər dənizinin statusu məsələsində Rusiya və Qazaxıstanın mövqələri bir-birinə yaxındır və biz gələn il danışıqların növbəti raundunu davam etdirmək haqda razılıq əldə etmişik, deyə Sergey Lavrov bildirib. Qazaxıstanın Xarici İşlər Naziri Kanat Saudbayev deyib ki, o Xəzəryanı dövlət başçılarının gələn görüşündə Xəzər dənizinin statusu ilə bağlı qətnamənin əldə edilməsi istiqamətində atılacaq addımların müəyyən ediləcəyini ümid bəsləyir. Lakin biz dənizin dostluq dənizi olması fikrində birik. Mən böhranın olmadığı məsələsində tam razıyam. İş prosesi gedir. Bu asan deyil, lakin irəliləyiş var, deyə o bildirib. Mətbuat konfransı zamanı Rusiya Xarici İşlər Naziri Sergey Lavrov deyib ki, İranın nüvə proqramı ətrafında gərginliyin azaldılması məqsədi ilə aparılan danışıqların baş tutmadığını demək tezdir. Lavrov bildirib ki, dünya liderləri İranın nüvə ambisiyaları ilə bağlı danışıqlar prosesinin bundan sonra davam etdirilməsi məsələsini müəyyənləşdirməlidir. Biz keçən ay Viyanada nümayəndələrin əldə etdiyi prinsipial razılaşmaların yerinə yetirildiyinə əmin olmaq məqsədi ilə Avropa ölkələri, Birləşmiş Ştatlar, Çin və İran tərəf belə Beynəlxalq Atom Enerjisi Agentliyi ilə birgə işləyirik, deyə o bildirib. ABŞ, Rusiya, Çin, Britaniya, Fransa və Almaniyanın yüksək səviyyəli rəsmiləri İranın uran zənginləşdirilməsi prosesini dayandırmasına çalışır. Bu ölkələrin nümayəndələri BMT Təhlükəsizlik Şurasının sanksiyalarının mümkün 4-cü raundunu müzakirə etmək üçün bu həftə görüş keçirməyə planlaşdırır. Qərb ölkələri ümid edir ki, İranın uranı xarici ölkədə zənginləşdirmək planı ölkənin nüvə qabiliyyətini azaltmağa kömək edəcək.